Zəngəzur dəhlizinin Azərbaycan ərazisindəki yolda aparılan tikinti işlərindən yeni görüntülər paylaşılıb. Horadiz Cəbrayıl Zəngilan Ağbənd yolunun tikintisi 73% icra olunub. Başlanğıcını Füzuli rayonunun Əhmədbəyli kəndindən götürən bu yol birinci texniki dərəcəyə uyğun inşa edilir. Yolun ilk 77 kilometrli hissəsi 6, qalan 46 kilometrli hissəsi isə 4 hərəkət zolaqlı olacaq. Yolun ümumi uzunluğu 174 kilometrdir. Zəngəzur dəhlizinin bir parçası olan yolda 55 ədəd alt keçid, 27 ədəd körpü, 3 ədəd tunel olacaq. Ötən il oktyabrın 26-sında Azərbaycan və Türkiyə prezidentləri tərəfindən Horadiz Cəbrayıl Zəngilan Ağbənd avtomobil yolunun təməl qoyma mərasimindən dərhal sonra layihənin icrasına başlanılıb. Bu avtomobil yolu həm də strateji əhəmiyyəti ilə seçilir. Çünki bu yol Zəngəzur dəhlizi magistral avtomobil yolunun bir hissəsi olmaqla yanaşı Azərbaycanı Naxçıvanla birləşdirəcək. Bundan əlavə, 101 ildən sonra Azərbaycanın tarixi ərazisi olan qədim Zəngəzur torpağına yenidən qayıdışı təmin edəcək. Cəmi 40 kilometrlik Zəngəzur dəhlizinin bərpa olunması Azərbaycan üçün yeni iqtisadi perspektivlər yaradacaq. Zəngəzur dəhlizi Azərbaycanın strateji hədəf və maraqları çərçivəsindədir. Bu layihə təkcə Azərbaycan üçün deyil, ümumilikdə region ölkələrinə böyük fayda gətirməklə beynəlxalq nəqliyyat layihələrində Cənubi Qafqazın rolunu əhəmiyyətli dərəcədə artıracaq. Qafqazı vacib logistik mərkəzə çevirəcək. Tikinti işlərinin 2024-cü ildə başa çatdırılması nəzərdə tutulur. We'll be right back.